Yox. Belə davam edə bilməz. Lap ax eləyib son vaxtlar. Eb yox. Mən ona göstərərəm. Göstərərəm. Nə var? Nə oturursan? Görmürsən, işlə məşğulam. Daha doğrusu, dişlə məşğulam. Bir şey yemisən ki, dişlərivi qurtdallayırsan. Yox, yeməmişəm. Qaqraz gətir, yiyim. Ala. Az, bu nədir mənə göstərirsən? Tez elə yemək gətir. Ged bax xaladilnika. Yeməyə bir şey tapsan, yeyərsən. Tapmazsan, bunu yeyərsən. Bura bax, az. Bu saat sən barmaqları sındıracam, ha. Oh. Qorxdum səndən, Qorxmursan? Nə var? Nəyə gülürsən? Mən bəyəm gülməliyəm. Klonuz adam sənin üçün, az? Klon səndən 1000 dəfə yaxşıdır. Klon məndən yaxşıdır, hə? Ay, çox sağ ol sənə. Bərəkəlla. Bəs nə? Klon heç olmasa işləyir, pul qazanır, ailəni saxlayır. Payatı ona, belə də iş olar. Gic-gic cəmaatı güldürəsən ki, nə var, nə var, sənə 5-10 manat pul verəcəklər. Sən onu da bacarmırsan. Get pul qazan. Hardan qazanım, iş var? Bilmirəm. Hardan istəyirsən qazan. Get klonluq elə. Nə? Yadında saxla. Şahin heç vaxt klonluq eləməyib, eləməyəcək də. Bizim nəslimizdə də klon olmayıb, olmayacaq da. Olmayıb? Bəs o sənin gicbəsər qardaşın. Bütün kənd gülürdü ona. Adam da qoyunlarla birlikdə ot yer. Qardaşıma dəymə. Bəli, yiyər. Lazım olsa lap hər şey yiyər. Tək ətgərliyə aparmasınlar. Bu da gül kimi oturub evində işində, əlində də 9-5 pravkası. Prosta indi 35 yaşına kimi yenə də ot yeməlidir də. Kül qoyun başınıza. Elə hamınız eyni ağıldasınız. Sən də, qardaşın da, elə bütün nəslin də. Bilirsən nə var? Muxtar Bekevlarla işin olmasın. Nəslimin buna nə dəxli var? Nəslə baxı. Babası 17 il türmədə yatıb. O birisi babası kəndin afirist, molalarından olub. Əmisi də
indiyə kimi dəlixanadadır. Bibisi də ki, daha onu demirəm. Kəs səsini! İfritənin biri ifritə! Bu saat səni itin balası kimi çırpacam. Sən heç adam vurmağı da bacarmasan, kişiliyin çatmaz. Bu saat sənə kişiliyimi sübut eləyərəm. Lazım deyil. Sən ucə neçə vaxtlar onu da sübut eləyə bilmirsən. Az bu saat səni... Nədir? Vıracaqsən məni? Vır gəlin. Nadə, hissləndirmə məni. Özün bilirsən ha, beynim köyündürsə, mən adamzat tanımıram. Beynim var ki, köysün. Nadə, Nadə gəlmə üstümə ha. Mən özümə atışət deyirəm, Nadə. Sevinç, deyirəm bəlkə sənə bir kart açım. Yox, ehtiyac yoxdur. Mən fala inanmıram. Mən sənə min dəfə demişəm axı. Demişəm ki, mən falçı deyiləm. Mən ekstra sensəm. Nə olsun, mənim üçün o qədər də fərqi yoxdur. Görürəm axı, sən narahatsan. Deyirəm bir kart açım, bir baxım. Sənin də ürəyin rahat olsun, sakit olsun. Baxaq görək bu uşaq Eldarındır ya yox. Sən də rahat olasan də. Ehtiyac yoxdur. 21-ci əsrdə yaşayırıq. Müasir dövrdə informasiyanı kartlardan yox, internetdə tapmaq olur. Bax da, məndən təklif eləməkdir. Birdən fikrin dəyişsə, mən hazır. Çox sağ olun. Nəzərə alaram. Bu nədir, Nadia? Heç nə. Bir-iki gün sizdə qalmaq istəyirəm. Olar? Əlbəttə olar. Bir tən o inəyə çıxart. Hər şeyi gördüm. Şahinlə dav eləmişsiniz. Bunu görmək üçün ekstrasens olmaq lazım deyil. Nadia, üzünüzə nə olub? Şahin sizə əl qaldırıb? Yox, yox. Heç nə olmayıb. Necə yəni heç nə olmayıb? Bəs üzünüzdəki nədir? Nadia, sən bizdən heç nə gizlətmə. Mən Şahinlə ayrılmaq istəyirəm. Niyə? Necə yəni ayrılmaq? Hamı necə ayrılır? Mən deyilə. Bəlkə biraz fikirləşəsən? Nəyi fikirləşim? Hər gün evəslər xoş gəlir. Heç yerdə işləmir. Bezmişəm. Bu da axırıncı nöqtə. Vurub səni? Vurmayın. Amma elə etdilədi ki, yıxıldım. Üzüm gördü. Mən buna görə onu məhkəməyə verəcəm. Sən məhkəmə ilə tələsmə. Deyirsən ki, Şahin heç yerdə işləmir. Bəs arağı almaq üçün pulu hardan tapır? Hardan tapacaq ki? Eldar verir də. Eldar? Yaxşı. Mən bu məsələni aydınlaşdıraram. Salam, nə olub burada? Nə olacaq? Nadiyə ilə Şahin boşanır. Doğrudan, niyə? Həh, boşanıram. Bezdim bu avaranın əlindən. Bəs malınızı, mülkünüzü necə bölüşdürəcəksiniz? Əş, onun yeridir. Bəli, məhz onun yeridir. Boşanandan sonra gec olacaq. O deyil, serialda görmüşəm. Hakanla Sibel boşananda hər şeylərini bölüşdürürlər. Belə şeyləri əvvəlcədən fikirləşmək lazımdır. Nə təklif edirsən ki? Mən təklif edirəm ki, Şahini məhkəməyə verək. Biz qadınlar öz hüquqlarımızı qorumalıyıq. Hə də, yaxşı bəs vəkili hardan tapaq? Narahat olmayın. Vəkil elə özünüz. Düzdür, Frəngiz? Gedək.
Nə ləzzətli çaydır. Xoşuma gəlir? Bunu demirəm, kəndimizi deyirəm. Orta kəndin çayını deyirəm. Gör, nə gözəl çayımız var, Məmməd. Ala, bəstə, bəstə, qaqaş. Bizim çaya dünyada çatan çay ola bilməz. Bəli. Amazon qazat qələt edir. Sizdən bir dəfə ağıllı söz eşitməmişəm, deməm. Şəxsiyyət gəldi ya. Aa, gözəl insan. Salam Şala, neynirsiniz? Salam, salam mənim qardaşım. Səndə nə var nə yox, yaxşılıq. Nə olub Şala? Gəmlərin ölüb, dəvələrin batıb. Nə tədil olub? Gəmlərin batıb. Gəmlərin batıb qardaş, kev yoxdur ya. Heç, keçib gedər olan şeydir. Vurmağa bir şey var. Ala, baksiyor, vurmağa bir şey tapılar. Sən dinlə görüm, nə olub? Nə də? Şinadi ilə dalaşmışam. Elə deyirsən, Nadiya ilə dalaşmışam. Nadiya Kliçkozadır ondan dalaşasam. Arvatdır da, keçib gedər. Məştibat demişən, arvat kişidən nə qədər qorxsa, o qədər yaxşıdır. Yox, uşaqlar. Bu dəfə məsələ çox ciddidir. Nadiyanı itələdim, yıxıldı, üzü də dəydi solun qırağına. Yox, uşaqlar. Bək dəydi, uşaqlar. Bilmirəm. Qorxub qaçdım. Ana neyinim, çatdı mənə özümdən. Məni də tanıyırsınız da, beynim kəndibsə, heç kimə baxmıram. Şahin, onlar səhibidən ciddi rəsmi sual verib. Səndə olmayan şey necə sönə bilər? Beyni deyirəm, Deyən görüm də, Şahin, heç olmasa bir qayıdıb baxardın da, bir yazığın üzü bərkəzilib ya yox. Nəyə baxım, necə baxım? İndi 100% məni görmək istəməyəcək. Hələ bəlkə boşandı da məndən. Haradan bilsən? Bir dəfə demişdi mənə ki, əgər ona əl qaldırsam, o saat boşanacaq məndən. Bax, 100% boşanacaq. Hə, boşanacaq, boşanacaq da. Böyük fəlakət olacaq. Başıma arvad azdığıdır bir yana. Bu qədər arvad var ki. Hə, düz deyir də. O deyil, gül kimi natavam. Alarsan da onu. Birincisi, natavam uca iskustrini gül kimi olub. İskustuvunlu gül kimi niyə? Hə, düz deyir də, vaxtı-vaxtında natavanın tozunu alsın, həmşə sveci görsənin, hələ nə məskinə sürsün, vabçı. İkincisi də ki, mən Nadiyə öyrəşmişəm də, iki dənə uşağımız var. Şahin, bəlkə barışasan oyna, gedib üzr istəyəsən. Nə bilmə, mən üzr istəməyi bacarmıram. Lap başımı itirmişəm. İtirərsən də başı da. Və fikirləşmirsən ki, sonra necə olacaq? Elə bilsən bu yaşda tək qalmaq asan deyil. Şinacə özü günahkardır da. Bütün günü deyinir, baş beynimi aparır. Bu dəfə də lap ağın çıxartdı. Nəslimi söyləyir. Mən də buna dözmədim. O, nə qədər olar, Düzdür, Şahin. Nə vaxta kimi sən bu haqsızlıqlara dözməlisən, Nə vaxta kimi Nadiyanın ayağının altında onun kabloku kimi əzilməlisən? Nə vaxta kimi sən bu əziyyətli həyatla barışmalısan? Axı, sən insansan, özü də azad insan. Bəli, buna son qoymaq lazımdır. Bu vəhşiliyi dayandırmaq lazımdır. Bu dəhşətli olimpiyadanı yox eləmək lazımdır. Əgər biz bu gün bu ədalətsizliyin qarşısını almasaq, sabah yer üzərində milyonlarla kişinin hüququ tapdalanacaqdır. Düzdür. Əgər Nelson Mandela vaxtilə zənzilərin hüquqlarını müdafiə üçün gedib 27 il türmədə yatmasaydı, bugün onlara Afro-Amerikalı deyərdilərmi? Deməzdilər, əsla. Əgər Mahatma Gandhi öz millətinin hüquqlarını qoruması üçün aclıq elan etməsəydi, bugün Hindistanda belə gözəl kinə olar, çəkilməzdi. Arxaman, ehtiyatda, ehtiyat ol. Əgər yaşıllar cəmiyyətinin üzvləri Arktika nerpalarını qorumaq məqsədi ilə bırakan yerlərlə mübarizə aparmasaydı, indi biz də onların xəzlərindən şuba geyinərdik. Bəli, əgər Sovet vaxtı məşhur yazısı Solzhenitsin... Saxlayın görə, nə qədər danışdınız olam? Bu nə sözlərdir deyirsiniz? Bu nə atlardır çəkirsiniz? Düz deyir də, sənin hüquqlarını qorumaq lazımdır. Nadiyə səndən boşanmaq istəmir, qoy boşansın. Biz sənə vəkillik eləyərik. Bəli, biz indi onun üçün elə bir dənə məhkəmə qurarıq ki, gəl görəsən. Məhkəmə nəyə lazımdır ki?
Tutalım boşandız Şahin. Bəs malınızı, mülkünüzü bəzən öləcəksiniz. Necə böləcəksiniz? Ha? Bəs uşaqları necə böləcəksiniz? Uşaqlar uşa böyüdü. Onları bölmək lazımdır. Ət uşaqlar olmasın, inək qoyun olsun. Toğ cüzü olsun. Nə ki pula gedir, bölmək lazımdır. Hələ bir dəqiqə dayan. Ev var, həyat var, bağ bostan var. Ha, bunların hamısını bölmək lazımdır, ay o. Hə, bir dəqiqə dayanın da. Şahin, bəlkə yenə fikirləşəsən. Nə bilim ola? Axı, əmlakı bölmək üçün vəkil lazımdır. Haradan tapaq biz vəkilləri? Əkki, sən rahat olmada biz Məmmədlə sənə necə lazımdır vəkilli eləyəcəyik də. Özü də Şahin qaqaşına rahat olma. Biz o qədər də belə bahalı vəkil deyilik. Hələ bir də rəsiska araqla yiyib içmək verərsən, içsə də, bu da zəki də olar bizim hakim. Necədir? Əla, əladır, əla. Hə? Ax! Davay da, ay! Çalıbaş! Salam Yıldar Bəlli. Salam, salam. Gözlərindən yuxu tökülür Kamran Bəlli. Olmaya gecə ciddi işlərinə məşğul olmuşsan. Düz deyirsiniz Yıldar Bəlli. Bütün gecəni yatmamışam. Səhərə kimi kitab oxumuşam. Deyəsən, böyük Sovet entiklopediyasını oxumuşsan, hə? Böyük də öyle idi. Belə orta razmerdə bir kitab idi. Nəysə, hansı kitab oxuyurdun? Kapital. Müəllifi də, zat nədir onun adı? Karl Marx. Əla kitabdır. Birdən-birə kapital kitabı necə düşdü beyninə? Bir məclisdə aqsaqqallardan biri dedi ki, kim Karl Marx'ın kapital kitabını oxusa, milyonçu olacaq. Hə, mən də götürdüm o kitabı oxudum ki, milyonçu olum. Oxuyandan sonra nə oldu? Eşi, oxuyandan sonra bütün ev eşiyi axtardım. Şalvarımın ciblərini ələf ələ elədim, bir qəpik də pul tapmadım. Boşum, bu kapital boş şeymiş, işləmədi. Məncə, sənin başın işləmir. Kitabın günahı yoxdur. Kapitalı oxuyub başa düşmək lazımdır. Amma səndə baş deyilən şey... Bax, burada siz nipravsız Eldar müəllim. Nipravsız üfsio. Baş məndə, bir də öküzdə. Sadəcə biraz təkan lazımdır də bax bu başa. Nağayrım, heç zat gəlmir başıma. Mən nətər eləyim, mən nətər varlanım. Çox dərin düşünmə, dostum. Biznesmen o adamdır ki, heç nədən pul çıxarır. Pul qazanmaq istəyirsənsə, mənə qulaq as. Deyin gəlsin, Eldar müəllim. Deməli belə, Mirəli ilə danışırıq. O da kənd cəmaatına tapşırıq verir ki, bütün kəndin evləri eyni rəngdə boyanmalıdır. Güya kəndimizin abadlaşdırma proqramı çərçivəsindədir. Hə, başa düşdüm. Biz də əlimizə kist, kraska götürüb, başlayırıq evləri rəngləməyə. Düz boşa düşdüm. Siz dahi Zeyldar müəllim, dahi. Siz tupoysuz Kamran müəllim. Nə kraska, nə rəngləmə. Biz kəndə bir maşın kraska vururuq, cəmaat da o kraskanı bizdən alır. Başa düşdün? Eldar müəllim, siz dahisiz də. Mən bunu həmişə demişəm. Siz dahisiz. İcazə verin sizi öpümü. Görürəm ki, eyni cinsli məhəbbət Avropadan orta kəndə də gəlib çıxıb. Eldar müəllim, mən gedim kraska alıb gələrəm. Oldu? Sağ olun. Sağ olun. Biləsiniz ki, Eldar müəllim, adınızı xeyirxah qoyduğunuz halda siz cəmaatın evini yıxırsınız. Başa düşmədim sizi. Xeyirxahlıq hansı evi yıxıb ki? Siz Nadiyanın ailəsinin dağılmağında böyük rol oynadınız. Onlar artıq boşanır. Boşanırlar? Mənim nə günahım var? Yaxşılıq eləməklə Şahinə hər dəfə pul verməyiniz onu axırda alkoqolik elədi. Mənə elə gəlir ki, əksinə. Mənim bu hərəkətim cəmiyyətimizin bir vətəndaşını xilas edib. Şahin onsuz da içirdi. Mən ona pul versəm də, verməsəm də. O halda ki, mən ona pul vermədim. Birdən Şahin gedib oğurluq eləyərdi.
ya da evindən əşyaları götürüb satardı. Onda kim günahkar olacaq, Sevinç xanım? Siz? Bir sözlə, qaş düzəltdiyiniz yerdə göz çıxartdınız. Mən bilirəm ki, Şahin hansısa pis yola əl atsaydı, oğurluq eləsəydi, siz yenə də yapışacaqdınız mənim yaxamdan. Deyəcəkdiniz ki, biznesmen ola-ola 5-3 manat verərdin ona. Eldar müəllim, özünüzü təmizə çıxarmayın. Onsuz əməlləriniz ürək açan deyil. Mən sənə sübut edəcəm ki, o mənim uşağım deyil. Sizin şəxsi həyatınız mənə maraqlı deyil. Yaxşısı budur ki, Nadia ilə Şahinin məsələsində iştirak eləyəsiniz. Sevinç, sən mənə nə sübut etmək istəyirsən? Şahinə pul verməklə ona yaxşılıq yox, onu böyük bir dəriyə apardınız. Bir sözlə, cinayət işi açılsa, günahkarlar siyasında sizin də adınız olacaq. Gəlin, gəlin, xoş gəlmişsiniz, xoş gəlmişsiniz. Xeyr ola, Sevinç xanım. Xoş gördük, Əşrəf dayı. Sözün düzü bir problem var. Məsləhətə gəlmişik. Deməli belə. Şahin vurub, sonra da vurub. Başa düşmədim. Necə yəni vurub, sonra da vurub? Şahin araq vurub, sonra da Nadiyanı vurub. Şahin Nadiyanı vurub? Bəli. Xeyr, biz hələ dəqiq bilmirik ki, nə baş verib. Çünki Nadiya yalnız boşanmaqdan danışır. Deyir, Şahinin avaralığından bezmişəm, day dözə bilmir. Düz deyir də yazıq. Nə qədər olar axı? Hər gün içib evə sərxoş gəlir. Bir işdə işləmir, bir işin yəsi döyür. Hələ dünən lap qudurub, əl-qolla başlayıb danışmağa. Serjant, mən başa düşmürəm. Nadiya Şahindən ayrılmaq istəyir, yoxsa sən? Əlbəttə ki, Nadiya. Əşrəf dayı, bu barədə nə düşünürsünüz? Nə düşünəcəyəm ki? Ayrılmaq istəyirlər ayrılsınlar, məsləhət onların. Mən isə belə fikirləşmirəm. Məncə biz əlimizdən gələni eləməliyik ki, onların ailələri dağılmasın. Bəlkə Şahinə deyək ki, ayrılsa onu türməyə basacaq, hə? Serjant, onlar bir dəqiqə susasız. Burada ciddi bir məsələ həll olunur. Baş leytinat, cənab baş üstə. Bağışlayın, cənab baş leytinat, baş üstə. Mən uzun illərdir ki, Nadiyanı tanıyıram. Onun beyninə bir şey girdisə, fikrindən döndərmək mümkün deyil. Onda deyirsiniz ki, biz heç nə eləməyək? Oturaq bir kənarda Nadiyanın ilə Şahinin ailəsinin dağılmasını kənardan seyr edək? Biz axı nəyə bilərik? Məncə biz onlarla oturub bir də söhbət eləməliyik. Bir də onlara hər şeyi başa salmalıyıq. Onda gedin danışın onlarla. Yox, Əşrəf müəllim. Siz də onlarla danışmalısınız. Mən niyə? Çünki siz bizim axsaqqalımızsınız. Bizim sözümüzə qulaq asmasalar da, sizin sözünüzdən keçməzlər. Düz deyirsiniz, Sevinç xanım. Onu gəlin belə eləyək. Siz gedirsiniz Mirəlinin yanına. Mən də gedirəm. Şahinlə Nadiyanı gətirirəm ora. Oturub bir yerdə söhbət edirik. Yaxşı. Əşrəf dayı, silah zat lazımdır. Serjant, sən canın gedişinlə məşğul ol. Mən gedim, paltarımı dəyişim. Gedin, gedin. Olmaz iz kendimiz
evlər, bacalar bir başqa aləmdir bu. Tuzlu, məzəli dünya gözəli, doğma əziz kəndimizdir bu. Qalxın, məhkəmə gəlir. Əyləşin. Deməli belə. Beləliklə bilirsiniz ki, Şahinlə Nadiya son qərara gəliblər ki, boşansınlar. Və biz bura yığışmışıq, sivil qaydada onların arasındakı əmlaklarını bölək. Nəzərinizə çatdırıram ki, mən bugün neytral bir şəxs kimi hakim rolunu oynayacağam. Və and içirəm ki, ədalət naminə əlimdən gələni eləyəcəm. Beləliklə söz verilir Nadiya xanımın vəkilləri Frəngiz və Natavan xanım. Çox sağ olun, möhtərəm hakim. Bağışlayın. Amma əvvəlcə istəyirəm ki, bu kitabın üstünə əlinizi qoyub and içəsiniz. Bu mənim çayxanamın nisiyə kitabıdır. Mənim üçün çox müqəddəs bir kitabdır. Xahiş edirəm, and içəsiniz. And içirik. Biz də içirik. Sizin içməyinizi hamı bilir. And için deyirəm sizə. Yaxşı, and içirik. Bax belə, indi isə söz sizindir. Buyurun, Nataban xanım. Deməli belə, möhtərəm hakim, baxın bu yazıq, dəfələrlə əzab çəkmiş qadına. Baxın və ağlayın. Çünki ona göz yaşlarsız baxmaq mümkün deyil. Ona baxanda nəinki insanlar, hətta dağlar, heyvanlar belə ağlayır. Ona baxanda... Yaxşı, yaxşı. Nataban, uzatma. Nə istəyirsiniz? Deməli belə. Bizim klientimiz əmlakın tən yarıdan bölünməsini tələb edir. Beləliklə, kənddəki ev qalır Nadiya, şəhərdəki evsə qalır Şahinə. Nə şəhərdəki ev? Mənim axı şəhərdə evim yoxdur. Bu artıq bizim problemimiz deyil. Vaxtında qazanardın, alardın. Bir dəqiqə, etiraz eləyirəm cənab hakim. Olmayan əmlakı bölmək olmaz axı. Birazdan deyəcəklər bahalı avtomobillər, olmayan torpaq sahələri də qalsın Şahinə. Axı bu ədalətsizlikdir. Etirazınız qəbul olundu. Möhtərəm hakim. Bura ədalət məhkəməsidir. Bəli, və biz ədalətli təklif eləyirik. Biz təklif eləyirik ki, ev qalsın Şahinə. Nadiya isə rədd olsun dədəsinin xarabasına. Etiraz eləyirəm, möhtərəm hakim. Sakit, sakit. Sakit, ay şişək. Etirazınız qəbul olundu. Xahiş edirəm, konkret və ağlabatan təkliflər verəsiniz. Deməli, cənab hakim, biz belə bir şey təklif edirik. Yataq otağı, mətbəx və qonaq otağı qalır Nadiya. Dəhlizsə qalır Şahinə. Təkrarsızlıq olmasın, amma mən yenə etiraz edirəm, cənab hakim. Bəs Şahin yatmaq istəsə, harda yatacaq? Əşi, onun kravatda yatan vaxtı olub ki, ömür boyu evə piyan gəlib, həmişə dəhlizdə yatıb. Ayrılan tərəfin bu təklifə etirazı var? Xeyr. Xeyr.
Lap yaxşı. Evi böldük. Keçək digər əmlak bölgüsünə. Möhtərəm hakim, bizim belə bir təklifimiz var. Tövlədəki toyuqlar qalır Nadiyaya. Avtomatik olaraq tövlədəki qoyunlar da qalır Şahinə. Niyə qoyunlar Şahinə qalmalıdır? Çünki... Möhtərəm hakim, çünki Şahin özü də qoyundur. Mən qoyun deyirəm. Qoy toyuqlar mənə qalsın. Düz deyirsən Şahin. Sən qoyun deyilsən. Sən eşşəksən. Vay, gün kimi qoyunlar əldən getdi. Lap yaxşı. Məhkəmənin qərarı ilə qoyunlar qalır Nadiyaya, toyuqlar isə Şahinə. Başqa bölünməli nə isə qalıb? Bəli, qalıb möhtərəm hakim. Bildiyiniz kimi, Nadiya xanımla bu alkoqolikin... Natavan! Ah, etiraz edirəm, cənab hakim. Üzr istəyirəm, möhtərəm hakim. Nadiya xanımla Şahinin iki oğlu var. Onları da bölmək lazımdır. Bu dəfə etiraz eləmirəm, cənab hakim. Tamamilə doğrudur. Onları tam yarıdan bölmək lazımdır. Üst hissələri qalsın Nadiyaya, alt hissələri də qalsın Şahinə. Sənin başına hala gəlib. Nadiya düz deyir. Başqa cür bölmək lazımdır buna. Eləməli, ədalət məhkəməsində hər şey ədalətli olsun. Deməli belə, sizin iki oğlunuz var. Biri böyük, biri kiçik. Böyük oğlunuzun üst hissəsi olur Şahinin, alt hissəsi olur Nadiyanın. Balaca oğlunuzun isə üst hissəsi olur Nadiyanın, alt hissəsi isə olur Şahinin. Möhtərəm hakim, mənə elə gəlir bu ədalətli bölgüdür və burada heç kim inciməməlidir. Olar ki, bir oğlun altı üstü qalsın mənə, o birisinin isə altı üstü qalsın Nadiyaya. Olar, əlbəttə olar. Yox, olmaz! Uşaqların ikisi də mənlə qalacaq. Başa düşmədim, səndən xeyr ola qalmadı ki burada. Sən nə deyəcəksən? Nədir, məni atmışsın? Sakin! Boy! Utanmırsınız. Ölüb yerə girmirsiniz. Şahin! Nadiya! Gəlin mənimlə. Hara? Mirəlinin yanına. Durun! İkimiz də at kimi nəyə dirəm biz səni? Nəyə dirəm biz səni? Nə deyin qədər? Yələ gök! Həb, həb, həb! Uyumur həb! Hiç beni boğurayım. Öyle bir uçak bakacaksınız size. Bu, ikinizin de yaşınız ötüğü. Demek olar ömrünüzün yarısını yaşamışsınız. Ha, bu ne hukkat çıkarmışsınız? Benim size şahsa büyük hürmetim var. Siz gelin bu taşı tökün eteğinize. Barışın geçsin. Eşref dayı, Mirəli de. Artık bezmişim. Mən Şahinlə yaşamaq istəmirəm. Hər xırda məsələyə görə ailədə bu qədər söz-söhbət qaldırmaq olmaz. Ailədə baş verənlər elə orada qalmalıdır. Onu kənarda müzakirə eləməyin heç yeri yoxdur. Şəxsən mən ailələrin dağılmasının əleyhinəyəm. Mən də istəməzdim ailəm dağılsın. Amma bıçaq artıq sümüyə dirənir. Nə qədər məni danlamaq olar? Mən axı kişiyəm, söz götürə bilmirəm. Boş yerə dağlayıram. Yeni qayda göynə söhbətlərə. Axırıncı dəfə nə vaxt evə bir şey alıb gətirməyirsən, hə? Nadiya, ona görə kişini danlamazlar axı. Pulun olmaması ayıb deyil. Kişinin bir gün pulu olar da, olmaz da. Hamı milyonçu ola bilməz ki. Düz deyilir də.
Halalı sənə. Sağ ol evdə. Mən ondan milyon istəmirəm. Bütün günü evdə oturur. Deyəndə ki, niyə işləmirsən? Başlayır mənimlə sporlaşmağa. Birimiz od olanda, birimiz su ol. Ailə cəmiyyətin kiçik bir modelidir. Onu dağıtmaq olmaz axı. Boy. Ay Nadiyə, sənə nə oldu birdən-birə? Sən ki bir üzü yola qadınsan. Həmişə də bu şahini yola vermişsən. Heylə deyil. Bura yığılmışam. Artıq bəsdir. Boşanmağı heç nə eləmiş. Bir ətrafınıza baxın. Görün boşanmaların sayı nə qədər artıb. Özdə boş-boş məsələlərin üzbatından. Bilin ki, boşanmaq asandır. Amma ürəklərdə onun izini itirmək mümkün deyil. Ərlə arvadın xəmiri bir yerdə yoğurulur. Məhər, bu da pullandır. Nə vaxtı axırıncı dəfə bir-biriniz üçün geyinib keçinmişsiniz, ətirlənmişsiniz. Əl-ələ verib, kəndi o başdan bu başa birlikdə gəzmişsiniz, hə? Heç yadınıza gəlmir? Nədənsə boşanmadan sonra vəziyyət dəyişir. Qadın özünə fikir verməyə başlayır. Kişi işə düzəlir. Pul qazanıb yenidən evlənməkdən ötürü. Məyər bunları birlikdə yaşayanda eləmək olmazdı. Hə? Sizdən soruşuram. Açıq danışaq. Misal üçün boşandınız. Siz bir şey başa düşmürsünüz ki, siz tək deyilsiniz. Sizin iki övladınız var. Onları da başa düşün. Siz onlara nümunə olmalısınız. Onlar sizə baxıb nə öyrənəcək axı? Bəli, bəlkə də siz elə övladlarınıza görə ailənizi qoruyub saxlamalısınız. Mən uşaqlarıma görə hər şeyimdən keçərəm. Nəsə oxşamır. Siz övladlarınıza görə ailədə baş verən kiçik məsələlərinizi həll edə bilmirsiniz. Qaldı ki, hər şeydən keçməyiniz. Sözün düzü, Nadir birinci başladı da, mən özüm təmkinli insanam. Nə olsun ki, təsadüfən itələdim, başı qanadı. Bəli, olur. Bəzən həyatda elə anlar olur ki, insan özü-özünü idarə edə bilmir. Belə şeylər olur. Nadiya, sabahı düşün. Uşaqlarınızı evləndirəcəksiniz. Onlar üçün elçi gedəndə Şahinlə ayrı-ayrılıqda gedəcəksiniz. Bəlkə boşanmışıq deyib övladlarınızı utandırasınız, hə? Məncə bu, olduqca qlobal bir məsələdir. Övladlarınızı düşünün. Nə bilim, qalmışam belə. Bircə ölümə çarə yoxdur. Qalan hər şeyi həll eləmək olar. Şahin, bəlkə bir centilmen hərəkət edəsən. Durub Nadiyadan üzr istəyəsən, hə? Bunu ilə də ailənizin xilaskarı kimi adını tarixə yazırsan. Maraqlıdır. Yəni, hələ də centilmenlər var. Heç inanmağım gəlmir. Var, var, Sevinç xanım. Siz narahat olmayın. Centilmenlər hər zaman olub və olacaq. Məncə, Şahin də onlardandır. Hə? Nə oldu? Hamı səni gözləyir Şahin. Birinci addımı sən atmalısın. Bağışla beni, Nadi. Başlayıram. Görünür hələ də centilmenlər var.
Biz hər şeyi ədalətlə böldük. Otağın tən ortasından pərdə çəkəcəyik. Bundan sonra siz ayrı-ayrı tərəflərdə yatacaqsınız. Əcəb oldu sənə, Şahin. Gül kimi arvadıyın qədrini bilmədim. Çay, qədək, narahat olma. Deməli belə, həyətdəki inəyi tən yarıdan bölürük, əmcək tərəfini veririk sənə. Çünki hər gün səhər tezdən sivinci sülü içəsən. Televizor məsələsində qardaşın həll edib. Deməli belə deyirik. Günün yarısına kimi birinci hissəsini baxır Nadiya, ikinci hissəsində baxırsan sən. Narahat olma qardaşın hamısı fikirləşib, yaxşı kilolar axşam olur. İşıq bunu da yarıma-yarı verəcək. Hə, işıq demişkən sayıb, o provadaları da bölük tən yarıdan. Plus tərəfi düşür sənə, minus tərəfi düşür Nadiya. Narahat olma Şahin, Nadiya həmişə minus tərəfdə qalacaq. Ha, nəyə gülürsünüz Mirəli dayı? Nə olur? Əsas məsələ qaldı. Bəs o ayaq yolunu necə bölüşdürəcəksiniz, ha? Sözüm yoxdur. Sevinç, inatkarlıq eləmə, sənə sözüm var. İstəmirəm, sənə qulaq asmaq istəmirəm. Dayan, belə olmaz. Özün bilirsən ki, məhkəmədə cinayətkərə hökm oxunandan sonra ona son söz deməyə imkan verilir. Sənə sözüm var. Hə, yaxşı. Denən sözünü. Bax, bu başqa məsələ. Sevinç, dünyada səhvsiz insan olmur. Hamı səhv edir, xəta edir. Mənim də başıma belə bir iş gəlib. O söz varı dinlər. Cavan olmamısan. İndi cavanlıqdır da eləmişik. Olan olub, keçən keçib. Kiçik bir səhvə görə adamı ömür boyu qınamazlar axı. Sən uşağın olmağını kiçik bir xəta adlandırırsan? Neçə dəfə demək olar? Mənim uşağım zadım yoxdur. Yoxdur? Bəs o uşaq hardandır? Havadan? Deyəsən axı min illərdir uşaqlar eyni üsulla dünyaya gəlir. Sevinç, mən sənə sübut edəcəm ki, o uşaq məndən deyil. Sən bunu necə sübut eləyəcəksən? Mən analiz verməyə hazırlaşıram. Sənə nə var ki? Həkimə pul verəcəksən, hörmət eləyəcəksən, o da sənə saxta ərizə verəcək. Hamı bilir bu məsələlərin necə həll olunduğunu. Arayışın cavabını saxtalaşdırmağa nə var ki? O qədər bu yalançı ərizələrlə əskərlikdən boyun qaçıranlar olub ki? Bax, bunu səndən heç gözləməzdim. Gözləməzdim ki, mənim haqda bu cür fikirləşə biləsən. Niyə ki? Adamları tanımaq olmur. Bilmirsən, beynində nə fikirləri var, keçmişi necə olub? Bilirsən, bəhanə tapmaq istəyən adam hər bir şeydə bəhanə tapar. Sən deyəsən, mənə heç inanmaq istəmirsən. Sən məndən çox hansı ayağı sürüşkən bir qadına inanırsan? Mən sənə inanmışdım. Mən sənə etibar eləmişdim, amma... Nə amma? Amma sən mənim etibarımı doğrultmadın. Etibarını doğrultmadım? Bəlkə hələ deyəsən, mən sənə xəyanət elədim. Hə? Yoxsa sənin səhvlərin, xətaların olmuyor? Yoxsa sən belə təmizsən, bizsin murdar, sən indi yaxşı insansan, mənsə pis? Mən sənin kimi həyatda səhv buraxmamışam. Pah, bilməmişdi. Sən mələksən. Sənin heç bir günahın yoxdur. Sən bir yadına sal özün nə qədər yanılmısan, nə qədər səhvlər eləmişsən, çaşmışsan, ağlanmışsan. Bəs Zeldar, qutar bu söhbəti. Dayan, hara gedirsən? Bırax məni! Bırax məni! İşləsən, bırax məni! Nədir? Yoxsa həbs edəcəksən məni, hə? Canab baş leytinant! Polis zabitinə xəsarət yetirdiyim üçün! İndi mən sənə sevinç kimi, sevdiyim bir insan kimi müraciət edirəm. Bayaq Mirəli dayının kabinetində bir ailənin dağılmaması üçün elə çalışırdın ki, elə çalışırdın ki, bir anlıq olsa da belə istəmirdin Şahinlə Nadiyanın ailəsi dağılsın. Bəs niyə öz gələcək ailəni? Üz həyatını dağıdırsan, hə? Mənə cavab ver, eşidirsən? Cavab ver!
İndiki zamanda ailə qurmaq olduqca asan bir şey olub. Amma onu qoruyub saxlamaq çətin. Bu işdə hər iki tərəfin böyük rolu olmalıdır. Təəssüflər olsun ki, axır vaxtlar bizdə boşanmaların sayı artıb. Əvvəllər kiminsə boşandığını eşidəndə təəccüblənirdim. İndi isə əksinə, bu xəbərlər çox adiləşib. Amma başa düşmək istəmirlər ki, insanlar arasında müqəddəs qalan bir şey varsa, o da ailədir. Ərlə arvadın barışmağında hətta yalan da danışmaq olar. Biz əlimizdən gələni eləməliyik ki, ailələrimiz dağılmasın. Əksinə, daha da mehriban və möhkəm olsunlar. Düzdür?